təbiətin bizə bəxş etdiyi ən böyük nemətlərdən biri güllər, çiçəklərdir. Qədimdən bəri gül sevgi və firavanlıq simvolu sayılır. Güllər hər bir insana xoşbəxtlik və sevinç gətirir. Elə bu gün münasibətilə mağazalardan alınan və qadınlara ən çox hədiyyə edilənlər arasında güllər üstünlük təşkil edir. Kimisi həyat yoldaşı, kimisi sevdiyi, kimisi isə ailəsinin hər hansı bir xanım üzvü üçün gül almağa çalışır və gördüyünüz kimi şəhərimizin müxtəlif istiqamətlərində qurulan gül piştaxtalarında da bir izdiham yaşanır. Çəkiliş zamanı mikrofonumuzu əvvəlcə qadınlara uzatdıq və bayram təbriklərini də aldıq. Bütün qadınları 8-4 bayramı ilə münasibətlə hamını təbrik edirəm. 8 mart qadınlar günü münasibəti ilə təbrik edirəm. Hamısı uzun ömür, can sağlığı arzu edirəm. Üzlərindən təbəssüm heç vaxt əksilməsin. Mən də bütün qadınları təbrik edirəm. Hamısına uzun ömür, can sağlığı arzu edirəm. İnşallah hamısında çöhrələrindəki gülümsəm heç vaxt əksik olmasın. Gül piştaxtalarında diqqəti çəkən belə hazır əl işləri var ki, qiymətləri də münasibdir, 5-6 manat arası dəyişir. Əgər siz də xanımınızı, iş yoldaşınızı, dostlarınızı sevindirmək istəyirsinizsə, əziz bəylər, mütləq belə hazır əl işlərindən alıb hədiyyə edə bilərsiniz. Bunların hamısı özəl işlərimdir, 5 manat, 6 manat arası dəyişir. Tələbat da çox qəşəkdir, tələbən faytonlular var idi satılıb tutarıb, tələbat da çoxdur, əsas da yerli olduğuna görə. Hamda əl işi olduğuna görə, hamısı əl işidir. Başdan ayağa görülən yol kankozaları da, çinəl ağacının butaqları da qurudulub, bunlar da rənglənib, olub əl işi. Gül qədimdən bəri sevginin, gözəlliyin simvolu olan və duyğuları ifadə etmək üçün ağla gələn ilk hədiyyədir. Yəni, bir insandan çiçək almaq, gül almaq hər insanı xoşbəxt edər. Odur ki, əziz bəylər, siz də xanımlarınızı xoşbəxt etmək istəyirsinizsə, mütləq bu güllərdən, çiçəklərdən hədiyə ala bilərsiniz və qadınlar arasında da elə sorğu keçirdik və məlum oldu ki, qadınların da ən çox sevdiyi hədiyə elə güldür. Təkcə qadınlara aid onlarca hədiyyə alternativi var, amma bunların başında güllər gəlir. Çünki çiçəklər keçmişimizdən günümüzə heç köhnəlməmiş, hər zaman qəbul edilən, duyğuları ən yaxşı şəkildə ifadə edən hədiyyələrin başında gəlir. Necə belə, siz də belə bayramlara çıxasınız. Sağ olun. Bunu bacıma almışam. Hədiyyəni kim almışsan? Anama. Aha, bunu da anana almışsan hətta. Hə. Nə düşünüb almışsan bunu? 8 mars idi, deyim ki, anama hədiyyə alım, mən də aldım. Xəbəri var yoxsa sürprizdir? Sürprizdir. Kim almışsan çiçəyi? Anama. Xəbəri var ananı yoxsa sürprizdir? Var, sürprizdir. Sürprizdir. Bəlkə öz pulu ilə almışsan? Yox, atam bilir, amma anam bilmir. 8 mart Beynəlxalq Qadınlar Gününün özəl hədiyyələr arasında təkcə güllər deyil, müxtəlif suvenirlər, ətirlər, hətta kitablar da üstünlük təşkil edir. Çox maraqlı bir hədiyyədir, ən gözəl hədiyyə kitabdır. Yəni, necə düşünürsün? Mənim özümdə kitab oxuyan bir insanam, ona görə mən fikirləşirəm ki, kiməsə verə biləcəyiniz ən gözəl hədiyyə bir elmdir, bir kitabdır. Aha, bəs satılan kitablar arasında üstünlük hansı kitablar təşkil edir? O, 8 marta özəl olduğuna görə sevgi, məhəbbət, romanlar, kitablar, hekayə kitablarıdır əsasən. Misal üçün, orada iyili kitablarımız var, Manolya Kokulu hikayələr, gözəl kitabdır. O, Xalid Hüseyni var orada, qəşək gözəl kitablar var, roman yazarı. Bəs qiymətlər neçədir kitab? Qiymətlər 10-15 manat arası dəyişilir. Güllərin qiymətinə gəlincə, 2 manatdan başlayır, 12 manat, 15 manat, 20 manat. Ən çox alınan güllər? Ən çox alınan güllər 2 manatdır, bir də 15 manatlı güllərdir. Zambaqlardır, bəli. Ən çox alınan hədiyə? Bunlardır, bu hədiyələrdir. Neçədir qiyməti? 4 manatlı qiymətləri. Bəs başqaları? Ən çox alınanlar bunlardır, bir də bunlardan alınır, bunlar da 4 manatlı. Bunlar həm işıqlılardır, deyə, işıqlı suvenirlərdir. Qiymətlər 4 manatlı, bunlar 4 manatlı. Ən çox alınanlar bunlardır. Bunlar da ətirli suvenirlərdir, içində ətirlər də var, 5 manatdır. Əziz xanımlar, biz də hər birinizi təbrik edir, hər zaman təravətli, sevgi dolu qalmağınızı arzu edirik. Xanım Rüstəmzadə, İlqar Məmmədov, Xəbərlər.